Türk dünyasının mədəniyyət paytaxtı Şuşa Qarabağ'ın musiqi beşiği olmaqla yanaşı, tarixi abidələrlə də zəngindir. Ermənistanın 30 ilə yaxın dövrdə tarixi izləri silmək cəhdləri isə gözlədikləri nəticəni vermədi. Əməkdaşımız Şöhret Əyvazov Şuşa'dan hazırladığı reportajda erməni vandalizminə məruz qalan və bərpa olunan tarixi abidələrimizdən bəhs edir. Adına Qaraqax Xan Sarayı və ya Pənahəli Xan Sarayı deyirlər. Bura ilk Qaraqax Xan Pənah Əli Xanın saray qəsri və ya Qaraqax Xanların əsas siyasi iqamətgahı olub. Cıdır düzünün yaxınlığında yerləşən saray 1752-ci ildə şəhər salınarkən qala divarları ilə eyni vaxtda tikilib. Şəhərdə tikilən ən böyük tikili Pənah Xanın sarayı olub. Uşaqlar bura Bürşdə deyirlər. Təəssür ki, işğal illərində bu böyük tarixi abidə tamamilə dağıdılıb. uşanın 17 tarixi məhəlləsinin hər birinin öz məscidi, bulağı və hamamı olub. Məscidlərdən sağlamat qalan yalnız Yuxarı Köfərağa məscididir ki, onu da fars abidəsi kimi qoruyublar. Yerdə qalan 16 məscid və tarixi abidələrin hamısının taleyi eynidir. Torpaqlarımız işğaldan azad ediləndən sonra abidələrin yenidən qeydiyyatı aparılıb. Yeni yaşayış məhəlləsinin salınması ilə parallel olaraq məscidlərin, bulaqların və digər tarixi abidələrin bərpasına başlanılıb. Onlardan biri də Saatlı məhəlləsində yerləşən tarixi Saatlı məscididir. Aşağı Göyfərəğa, yuxarı Göyfərəğa və nəhayət biz yanında dayandığımız arxa fonda görsənə Saatlı məscididir. Bura Saatlı məhəlləsidir. Bu saatlı məscid 1883-cü ildə yenə Kəlbəlayı Səfxan Qarabağı tərəfindən inşa olunmuş bir məsciddir. Bundan öncə həmin yerdə Mollatəna Vaqifin yaratdığı təşəbbüsüylə yaranan mədrəsə mövcud olubdu. Çəkiliş apardığımız məhəllədə Heydər Əliyev fondunun dəstəyi ilə bərpa edilən abidələrdən biri də Mehmandarovlar malikanasıdır. Malikanədəki kiçik yaşayış binası işğal dövründə tarix muzeyi Ərazidəki məscid isə teologiya muzeyi kimi istifadə edilib. Şu azad edildikdən sonra burada bərpa edilən ilk mədəniyyət müəssisəsi Bülbülün Şuşadakı ev muzeyidir və 2021-ci ilin avqustun 29-da yenidən fəaliyyətə başlayıb. İnanılır ki, tezliklə digər abidələr də bərpo olunacaq və ziyarətçiləri qəbul edəcək. Şöhret Eyvazov, Vüsal Quliyev, İTV Xəbər, Şuşa.